riyaziyyatçı alim və elm təhsil təşkilatçısı Hamlet İsaxanlı. 1948-ci il martın 1-də Gürcüstanın Qara Yazımahalının Kösalı kəndində anadan olub. 1970-ci ildə Azərbaycan Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsini, 1973-cü ildə Moskva Dövlət Universitetinin aspiranturasını bitirib. Uzun illər elmi-pedagoji fəaliyyət göstərib. Elmi tədqiqat əsərləri, esseri, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Kanada və Almaniyanın nüfuzlu elmi məcmualərində dərc olunub. Fizika-riyaziyyat elmləri doktoru və professordur. Müasir çoxparametrli spektral nəzəriyyənin yaradıcılarından biri hesab olunur. Azərbaycanda ilk ingilis dilli ali məktəbin və ilk özəl universitetin, Xəzər Universitetinin, eyni zamanda qabaqcıl orta təhsil müəssisəsi olan Dünya Məktəbinin qurucusudur. Ədəbiyyat, dilçilik, incisənət, fəlsəfə və tarix bilicisi, şair, yazıcı publisist və tərcüməçi kimi də tanınır. Mənim atam riyaziyyat müəllimi idi, riyaziyyatı çox sevirdi və danışırdı ondan. Və məktəbimiz bizim elə bil ki, riyaziyyat bir kultu var idi ki, riyaziyyat böyük şeydi, ən yaxşı müəllimlər riyaziyyat müəllimi və ilaxır belə. Ona görə mən riyaziyyatı oxudum və riyaziyyatı yaxşı başa düşdüm. O məktəbdə də həmişə riyaziyyat hörmətli fənn olduğu üçün adam yüzdə olur. O ki, qaldı ədəbiyyatdır, digər şeylərdir, bunları da ömrü boyu, məsələn, məktəbdə oxuyurum, gəlirsən, dərsə hazırlayırsan, sonra isə hər gecə birdən deyirsən, kitab oxuyasən, bir bədii kitablar daha çox, əsasən, Azərbaycan dildə dünya ədəbiyyatını oxuyurdum, bir az sonra rus dili yaxşı biləndə, rus dilində də dünya ədəbiyyatını oxuyurdum və beləliklə, riyaziyyatla müəyyən mənada ədəbiyyat arasında qalmışdım. Özüm ikisini də paralel istəyirdim. Atam istəyirdi ki, riyaziyyatçı olum. Bir dəfə məni Bakıya gətirdi, 6-cı sinifdə oxuyurdum. Onun bir tanışı var idi, biraz da qohumluq var idi. Bakı Dövlət Universitetinin professoru var idi, ədəbiyyat, Cəlliyəl Qarabağlı. Onlara getdi, ona dedi ki, bəs bu Hamlet, bu yaxşı riyaziyyat bilir, başı zadı var belə, amma bir ədəbiyyat zadı da danışır, nə bilir, jurnalistika danışır, başqa coğrafiya belə bir şeylər danışır. O da mənə baxdı, dedi, ay bala, sən atanın gözəl sənəti var, riyaziyyat da böyük elmdir, gözəl sənətdir. Sən riyaziyyatı yaxşı başa düşürsən, o özü böyük şeydir. Sən riyaziyyat oxu, o ki, qaldı ədəbiyyat, yazmaq, şiir, yazmaq, hekayə, dram, yazmaq da. Bizim hansıca ədəbiyyatçımız dedi, ədəbiyyat fakültəsi qutarıbdır. Şairlik fakültəsi, yazıcılıq fakültəsi yoxdur. Bax, deyir, Cəfər Cəbbarlı nə oxuyubdur, Səmətoğlun heç oxumayıbdır və ilaxır. Və nəticədə mən riyaziyyatçı oldum. Harmoniya var, bir mütənasiblik var, bir ölçü var. Riyaziyyat onları açır. Təbiətdə bir simmetriya var. Təbiətin dili riyazi dildir. Təbiəti öyrənmək üçün ədədləri, düsturları, tənlikləri təbiətin dili budur. Məsələn, fizikanın ya bu mexanikadır, ya optikadır, ya elektrik, elektrotexnikadır, ya kvant atom fizikasıdır, ya nisbilik nəzəriyyəsidir. Astronomiya, bunların hamısı riyazi düsturlardır. Bunların hamısının o gözəlliyi, dərinliyi o riyaziyyat vasitəsində açılır. Ona görə riyaziyyata vurulanda riyaziyyatçı olmamaq olmur. Amma riyaziyyatda vurulmaq da nəyə görə az olur biraz? Çünki ədəbiyyatdan, tarixdən fərqli olaraq riyaziyyatın xüsusi dili var. Xüsusi, belə deyək ki, məktəb keçməlisən və hər adam
birdən-birə gedim mən riyaziyyat öyrənim, təzdən riyaziyyat öyrənim, elə şeylər olmur. Riyazi formullardır, düsturlardır, tənliklərdir, dili riyaziyyatdır. O dili bilsən, təbiəti başa düşəcəksən, bilməsən, başa düşməyəcəksən. Riyaziyyat da çox qısqanç bir elmdir. Riyaziyyatla məşğul olanda başqa heç nə ilə məşğul olamırsan. Məhz ona görə də mümkündür ki, mənim o içimdə olan ədəbiyyat, o həmişə mən yazmışam da şeir, balaca hekayə, nə bilim, belə bir şeylər. Amma yazıb qoymuşam o tərəfə ki, mən riyaziyyatçıyam da, belə deyək ki, sonralar onlar da çap olanda bilindi ki, hə, mənim o tərəfimdə var. Dərdə düşar olmuşam, dərd düyündü, açılmaz. Dərdə düşar eyləyən dərdimə çarə qılmaz. Günəş dərddən əyilib üfüqlərdə sürünsə, ay buluda bürünsə, aləmə nur saçılmaz. Dərdim dağa dönübdü, başı dərddən açılmaz. Eşk dərdi yaman dərddi, eşk dərdindən qaçılmaz. Riyazi təfəkkür məntiq üzərində qurulur və dediyin şeyi sübut eləməlisən. Sübut xüsusi bir elmdir. Bir şeylər məlumdur, bir şeylər məlum deyil. Sübut eləməlisən ki, o məlum olmayanın bir şeyi tapmalısın. Məhsulu tapmalısın məlum vasitəsindən, tənliyi həll eləməlisən. Bu, sübut tələb eləyir. Bu, çətin bir şeydir. Bəzən deyirsən və sübut eləyə bilmirsən. İnanırsan ona, amma sübut eləyə bilmirsən. Humanitar elmlərdə isə, tutaq ki, poeziyada, musiqidə, digər rəsimdə və ilə xır, sübut yoxdur. Sən təsvir eləyirsən. Sən o gözəlliyi vəsf eləyirsən. Şair götürür, yazır da belə deyək ki, ağlına gələni, necə istəyir, yazır. Gözəl çıxır, heç kim demir ki, niyə belədir, sən bunu sübut elə, nə sübut? Onun işi sübut deyil, o alim deyil, o hissləri ifadə eləməlidir, gözəllikləri, dəyəri estetik dəyərdir, belə deyək ki, onun belə. Bu fərqlərdir, amma çox ciddi, dərin bir oxşarlıq da ondan ibarətdir ki, hər iki saha yaradıcı sahədir, hər iki saha xəyal gücündən üzərində qurulur. Bu poeziya, tutaq ki, musiqi xəyal gücü üzərində qurulur, bu hamıya aydındır. Elə bilirlər ki, riyaziyyat belə deyək ki, ancaq məntiqə gəlir. Riyaziyyat məntiq sonra gəlir. Riyaziyyat da eyni ilə bir az da daha xəyal gücün olmalıdır ki, bu qarma qarşılıqda bu təbiət qeyradi dərəcədə mürəkkəbdir. Bu təbiətdəki harmoniya nədir? O gizlənibdir. Mən onu necə tapım? Ona görə sənin fantaziyan o dərəcədə böyük olmalıdır ki, gəlib onların içərisində birini tapasaq və çalışasaq, inanandan sonra ki, budur. Həqiqət buradadır. Ondan sonra onun sübutu gəlir ki, riyaziyyatçı onu sübut edir, ədəbiyyatçının o birini sübut eləməyə ehtiyacı yoxdur. Yəni, xəyal gücü ikisində də həll edici rol oynayır. Hətta bir Hilbert adında, David Hilbert adında riyaziyyatın 20-ci əsrin əvvəli, 19-cu əsrin axırı nəhəng var. Riyaziyyatın nəhənglərindən biridir. Riyaziyyatı yaradanlardan, müasir riyaziyyatı. Ondan bir dəfə soruşublar ki, bəs sənin bir tələbən var idi, çox istedadlı, hamı ondan danışırdı, son vaxtlar onun adı çəkilmir. Deyir, bilsinmi, riyaziyyatla məşğul olmaq üçün onun fantaziyası çatmadı, getdi şair oldu. Bəstəkar ya şair, alim ya rəssam, ömür həsretsə də yetmir ki, yetmir. Köhnə şəkillərim bir-bir solacaq. Nə vaxt necə arda bu bəlli deyil. Bəllidir ki, bunlar mütləq olacaq. Mən
ayrılan bak bir gün dolacak. Köhne şekillerim bir bir solacak. Ne vakt ne ceharda bu belli değil. Bellidir ki bunlar mütlak olacak. Bellidir ki bunlar mütlak olacak. İngilizce'nin de science sözü var. O söz xüsusidir bizim bizden farklı olarak. O sözden, o elm sözünden bildirirler demeli təbiyyat elmler. Yani fizika, kimya, biyolojiya, geolojiya, riyaziyyat. Təbiyyat elmleri ve təbiyyat elmlerinin dili olan riyaziyyat. Elmde de bunu başa düşürler. Ve bu da nedir? Bu dediğimiz gibi dünya xas olan, canlı ve cansız aleme xas olan kanunları aşağıya çıkartmak istiyor. O kanunları tapmak istiyor. O kanunları tam dəqiq tapmaq olmur. Amma ona yaxınlaşmaq lazım gəlir. Tam dəqiq olmadığı üçün orada bir fərziyyələr əmələ gəlir. O fərziyyələrin içərisində ən ağla batanını seçirsən və onu sonra gəlir sübut eləmək və yaxud təcrübədə sınaqdan keçirmək. Ona görə elm axtarır və elmin əsas xüsusiyyəti şübhədir. Yəni elm heç nəyə mən inanıram bu belədir, bu belədir. O belədirsə onu sübut eləməlisən. Sübut eləyə bilmirsənsə məsələ şübhəlidir. Ona görə elmin əsasında məsələ din nədir? Din inanc üzərində qurulur. İnandım. Allah, peyğəmbər bu şeylər qutardı. Sənin şübhə yoxdur. Elm isə tərsinə şübhə üzərində qurulur. Çünki həqiqəti tapmaq üçün sən şübhələnməlisən ki, o bütün o yalanlardan təmizləsən həqiqət. Şübhədir həqiqətin anası. Söz cavid deyirdi də belə deyək ki, o adam elmi də yaxşı başa düşür, çünki fəlsəfə öyrənibdir belə. Elm budur. Alim də təbii ki, elmlə məşğul olan, yəni axtarışı aparan, elmi axtarışı aparan, onu tapmağa çalışan, həqiqətə yaxınlaşan, həqiqəti tapmağa can atan, onun vurğunu olan, zəkalı, həm də elm üçün, belə deyək ki, canını verən bir insan. Da belə deyək ki, elm ilim sözüdür. Elm bilik deməkdir bu. İlim bilik. Alim yəni elmi olan adam, yəni biliyi olan adam, bilikli adam. Yəni təbiəti dünyanı bilən adam. Amma bu məsələ səhnə adamından, şairdən, rəssamdan, bəstəkçidən, xanəndədən, aktyordan, digərlərdən fərqli olaraq alim qapalı insan, səhnə adamı deyil. Siz alim heç vaxt demir ki, bana əl çalın. Səhnə adamı əl çalınmalıdır. Çünki onun işi insanları coşdurmaqdır. Sən ona əl çalmasan, o aktor çıxır və alqış gözləyir belə. Alim ancaq kollegalarının, öz həmkarlarının fikrini gözləyir. Çünki onun həmkarları da həqiqət axtaranlardır. Bu da həqiqət axtaranlardır. Bu nəsə bir həqiqət deyilən bir şeyə yaxınlaşıb, o biri mütəxəssisin rəyini bilir. Ona görə görək, onun mənim məqaləmə kimsə əsaslanıb, öz yaxşı bir alim onun üzərində bir şey qurub. Budur. Bir də elmlə bu sənətin bir ciddi bir fərqi də var. Elm adamları elə bil ki, bir böyük nəhəng bir bina qururlar, çox mərtəbəli. Hərə bir kərpiç qurur, hərə bir daş qurur. Arximet qoydu, onun üstünə filan kəs Newton qoydu, onun üstünə hamı qura-qura. Bu kollektiv bir fəaliyyətdir elm adamı. Orada elmdə kumulyativlik deyirlər də, üst-üstə qoyulur, gedir belə deyək ki, nəhəng bəlkə də sonsuz mərtəbəli bir binadır, hərənin orada payı var və hər sonrakı o birinin üstünə qoyur. Sən o üstdəkini görürsən, altdakini görmürsən. Sənətdə belə deyil.
sənətdə hərənin bir fərdi ev tikir, hərə özünə bir bağ evi tikir. Təsəvvür edin ki, məsəl üçün Homer əsərini yazıb, Homerin əsərini, Shakespeare də öz əsərini yazıb, o ondan asılı deyil qədi sürətdə. Riyazətdə belə deyil, Newton Arximeddən asılı, Arximed dediyinin üstündə qurubdur. Burada isə Shakespeare Homerdən asılı deyil, Nizami Shakespeare'dən asılı deyil, Cəlil Məmmədquluzadə Nizamidən asılı deyil, hərə öz binasını qurur. Bu sənətin həm gözəlliyi, həm çətinliyi, elmin həm gözəlliyi, həm çətinliyi odur. Bunlar birbirindən belə bir fərq var. Qədim dünyada Evklidlə Arximed var idi. Ondan sonra gəldik ki, Newton var, Maxwell var. Onlardan sonra gəldi ki, tutaq ki, Gauss var, Einstein var. Və eləxir, bu elmdə bu nəhəngləri izləyirsən, təbii ki, bir də müasirlərimin içində sənin müəllimlərin olur, tutaq ki, orta məktəbdə sənin sevimli müəllimin olur. Hamısı ki, bu yola düzəldim. Alim məktəbdə biraz alim müəllimin olur. Amma yenə də sənin ən böyük müəllimlərin o dahilərdir, hansı ki, nəzəriyyələri yaradıblar, fundamentləri qoyublar, o birlər kərpiz qoyurlar. Bunlar isə fundament qoyanlardır. Birinci müəllimlər orada olardı. O ki, qaldı, misal üçün, digər bu sahələrə, məsələ, ədəbiyyat kimi sahələrə tutaq ki, Viktor Hugo'nun qeyridir, səfirlər mənim, belə deyək ki, dünyadan çox sevdiyim əsər olubdur. Onu 3 tomluq əsəri mən əzbəri bilirəm, o qədər oxumuşam ki, uşaq vaxtından. Yaxud da Tolstoy, Dostoyevski kimi böyük yazıçılar var. Azərbaycan ədəbiyyatına gələndə Nizami farsça yazsa da onu oxumuşuq, Nizamidir, Füzulidir, Vaqifdir. Məsələn, Vaqif ilə Ələskəri mən niyə sevirəm? Çünki o iki adamla baxıb, üçüncü adam yoxdur ki, sözü gözəl, sadə və dəhşətli dərəcədə dərin desinlər. Vaqif ilə Ələskərdir sözü mum kimi belə əllərində beşib, hər şey düzəldirlər. Onları necə sevməyə bilərsən, sən əgər sözü başa düşürsən, sən belə deyək. Ya Cəlil Məmmədquluzadə misal üçün. Mən misal üçün düşünürəm ki, Azərbaycan ədəbiyyatında bir nəfər Nobel mükafatı alalı olsa, Cəlil Məmmədquluzadən rəqibi yoxdur. Axundov, böyük, nəhəng şəxsiyyətdir, çevirik də belə. Mədəniyyətimizin təməlli qoyanlardan biridir, bəlkə birincisidir. Amma mən düşünürəm ki, Cəlil Məmmədquluzadənin yaradıcılığı, o dərinlik, o zəriflik, o məktəbdir. Onun Molla Əsrəddin də məktəbidir, onun poç qutusu da məktəbdir, ölüləri də məktəbdir, Danabaş kəndi də məktəbdir, hər şey. Onun qələmindən çıxan hər şey bir məktəbdir, onu çox sevirəm. Ondan sonra gələnlərdən, misal üçün, Azərbaycan ədəbiyyatı Cəfər Cabbarlı. Mən Cəfər Cabbarlı ilə böyümüşəm uşaq vaxtı. Onun sözlü, çünki Cəfər Cabbarlıda olan sözün oynaqlığı, ondakı olan niskil və oynaqlıq ikisi bir yerdədir. O ikisi çox çətin bir şeylərdir, fərqli şeylərdir. Cəfər Cabbarlı onları rahatça götürür, belə deyək ki, yazır onun dili poetik dildir də. Radramlarını oxuyursan, poetik dildir. Üzeyir Hacıbəyov, belə deyək ki, Peyğəmbərimizdir də. Mənim üçün Azərbaycan xalqının bizim Peyğəmbərimiz odur, hər mənada. Ne olardı gülüm,
Adamın sevdiği adamlar çox olur. Çünki baxırsan ki, ətraf nəhənglərlə dolu olur tarix boyu. Müasirlərinə yaxın, müasir dövrə yaxın da olubdur. Mən Moskva Universitetində oxumuşam. Bakı Dövlət Universitetini qutarmışam, sonra aspirantura doğru getmişəm. Böyük fərqi harada görmüşəm. Çünki burada elm haqqında danışanlardır, elmi öyrənib danışanlar, orada elmi yaradanlardır. Çünki buna baxırsan, burada mən müəllim danışanda ona tam inanmırdım. İstəyirdim, gedim yaxşı kitablardan onun dediyinin təsdiqini tapım. Bir, iki, üç dənə ya rus dilində, ya xarici dildə olan yaxşı kitablardan tapım. Ayrı cür metodum yox idi. Ora gedəndə onu tətbiq eləmək istədim. Gördüm, yox, onun danışdığı kitablarda yoxdur. Onun danışdığı kitablara 5 il sonra düşəcək. Çünki bu yaradır. Mənə danışa-danışa o yaradır elmi. Bəlkə ağlına indi gəldi onun. O yaradıcı adam elədir. Danışırsan, bu danışan an ağrın elə bir ifadə, elə bir fikir, elə bir ideyə gəlir ki, heç onu əvvəl fikirləşməmişdir. Deyir ki, daha beyin işləyir. Və görürsən ki, o nəhənglər nəhəng olduqları qədər də sadədirlər. Heç vaxt sən onun sözündən, ağzından eşitməzsən ki, mən ağıllıyam, mən nəhəngəm. Heç vaxt. Ən çox eşidirsən onların sözündən, bu alimlərlə, belə deyək ki, nəhənglər oxumuşuq. Amma mən bilmirəm. Bilmirəm sözü ən çox sevdikləri sözdür. Çünki bilmək istəyirlər həmişə. Bilmək eşqindədirlər də, bilmək məcnunudurlar. Bilmək istəyən də adam həmişə axtarır, belə bilmədiklərini axtarır. Bildikləri bildim də, bildim, unutdum. Unutdum deyəndə o yox olmur da, yazılır haradasa. Lazım gələndə oyanır, çıxır. Amma əsas o, həzz almaq bilmədiklərini öyrənməkdir. Ona görə mən düşünürəm ki, xoşbəxt adam həmişə öyrənmək istəyən adamdır. Öyrətmək səbətdir, öyrənmək isə eşqdir.